Bu məni televiziyanın efirində İlkin Manafovla Biznes Azərbaycan verlişində xoş gəltdik sizi. Bu gün dünyada və Azərbaycanda olan iqtisadi proseslər, sahibkarlığ fəaliyyətinin aparılması üçün lazım olan alətlər barədə sizlərə məlumat verəcəyik. Bu günü Biznes Azərbaycanda biləcəksiniz. Taxta bazarında kəskin ucuzlaşma. Hansı obyektlərin istismarına icazə veriləcək? Ən çox yatırım edilən startaplar. Hansı ideyaları biznesə çevirmək olar? Hal-hazırda Azərbaycanın taxta bazarında kəskin ucuzlaşma var. Ucuzlaşma özünü daha çox Rusiya və Belarusdan gətirilən taxta məhsullarının qiymətlərində göstərir. Ümumi təhlillərimizə görə 35% -ə qədər taxtada ucuzlaşma var. Bu ucuzlaşma ümumi tikinti sektoruna necə təsir edir? Hazırladığımız sujet tikinti bazarında xam məhsulların qiymətləri barədədir. Taşkın müəllim salam. Salam. Hal-hazırda biz bilirik ki, taxta və taxtadan hazırlanan materiallar tikinti sektorunun əsas maya dəyərlərindən biridir. Və Bəli. son dövrlər burda qiymətlərdə dəyişikliklər baş verir. Bu gün bazarda vəziyyət necədir? Bazarda hal-hazırki vəziyyət, qiymətlər enmə e, e, müşahidə olunur. Qiymətlər aşağı düşür. Bəli. Bu hansı dövrlə müqayisədədir? E, son 5-6 aydır olar bax belə. Biz bilirik ki, pandemiyada Bəli. bir tikinti bumu yaşandı. Bəli. Bəli. Yalnız Azərbaycanında deyil, bütün dünyada. Və əlbəttə ki, bu yəqin ki, taxta qiymətlərinə yuxarıya qalxmasına dair təsir elədi. Bəli. Sonradan müharibə oldu Ukrayna-Rusiya arasında olan. Bəli. Vəziyyət. Bunlar yəqin ki, qiymətləri qaldırdı. Son dövrlərdə qiymətin aşağı düşməsinin əsas səbəbi nədir? Hal-hazırda ki, vəziyyətdə e, taxtanın qiymətinin düşməsinin səbəbi, yəni e, Rus pul hal-hazırda deyirsiz də e, ki, plusda Rusiyada e, taxta məhsullarının qiyməti sürətlə aşağıyı. Belə çıxır ki, burada 2 faktor ola bilər. 1-ci faktor rus rublunun dollara görə ucuzlaşması. 2-ci faktor Rusiyanın beynəlxalq bazarlardan belə demək mümkünsə təcrid edilməsi ki, əlində artıq taxta ehtiyatları qalır və əlbəttə ki, bunu daha münasib qiymətə satmaq istəyir. Bəli, faktiki elədir. Baş ümumi götürsək, bazarda neçə faizlik bir düşüşdən söhbət gedir? Keçən il e, 450 manata zatan taxta, bu illər 320 manat, 330 manat arasında dəyişir. Baş ümumi götürsək, bu Azərbaycan bazarına əsasən də yan sənayilərə. Məsələn, biz bilirik ki, mebel sənayisi də taxta məhsullarından birbaşa əlaqəlidir. Otaq qapıları əlaqəlidir. Sizcə Bə. bu ümumi olaraq qiymətlərə təsir edə bilərmi? Belə deyək də, taxta məhsullarından hazırlanan bütün məhsullara e, təsir eləyə bilər. Amma bu taxtanın qiymətinin belə düşməsi müvəqqəti hesab olunur. Yəni müvəqqəti hesab olunur. Bəli, bəli. Yəni qiymət yenidən qalxa bilər. Ola bilər ki, qalxsın. Sizin öz proqnozlarınıza görə, Bəli. sizcə taxtanın qiyməti hansı intervaldan sonra daha yuxarı qalxacaq? Mayın 15-indən sonra, iyunun əvvəlində, bax belə qay aylarında, biz bilirik ki, yay aylarında, Bəli, yay yay aylarında. Ki, tikinti daha da şiddətlənir, yəni tələb artacaqdır. Bəli. Bəlkə ümumi götürsək, hal-hazırda bizə baxan sahibkar və ya özünə ev tikmək istəyən insan bu dövrdə taxta alışlarını sürətləndirməli midimi? Bizim fikrimizcə sürətləndirsə daha yaxşı olar. Çünki bu dəqiqə taxta yaxşı qiymətədir Bəli, yə və yəni... əsl taxtalama vaxtıdır. Bəli, alıcılıq qabiliyyətdə, yəni buğun aşağıdır. Bəs keyfiyyətə nə təsir edir? Məsələn, taxta seçəndə nəyə diqqət eləməlləri daha vacibdir? Taxta ümumiyyətlə keyfiyyətsiz taxta gəlmir hal-hazırda, çünki Ukraynadan da, Rusiyadan da, demə olar, Avropaya gedən bütün ən yaxşı keyfiyyətli mallar Azərbaycanə gəlir. Bəli. Və bu günlərdə ən keyfiyyətli məhsullarda bax bizdə var. Çox əla. Biz sizə işlərinizdə uğurlar arzulayırıq. Arzu edirik ki, bu qiymətin düşüşü öz özlüyündə həm sizin mənfəətinizi qaldıracaq, Bəli. həm də ümumi olaraq taxta bazarına daha müsbət təsir göstərəcək. Çox sağ olun, təşəkkür edirik. İkinci sektorunda yeni qaydalar tətbiq olunacaq. Qanunvericilikdə baş verən dəyişikliklər daşınmaz əmlak bazarına necə təsir edəcək? Sözə gedən məsələləri müzakirə etmək üçün studiyamıza daşınmaz əmlak bazarı üzrə ekspert Ramil Osmanlını dəvət etmişik. Ramil müəllim salam. Biznes Azərbaycan verilişində xoş gəlmisiniz. Hər vaxtdan xeyir. Biz bilirik ki, tikinti sektoru yalnız tikinti üçün deyil, bütövlükdə biznes üçün ən vacib sektorlardan biridir. Təbii. Və hal-hazırda tikintidəki hansı yeniliklər var, nə dəyişikliklər gözlənilir? Hal-hazırda Azərbaycanda ümumiyyətlə tikinti sektorunun inkişafı ilə bağlı bir sıra istiqamətlərdə üzrə işlər aparılır. Bunlardan ən vacibi Fəaliyyətimin əhəmiyyətlərindən biri hal-hazırda Milli Məclisdə artıq birinci oxunuşdan keçmiş Bəli. qanun layihəsidir. Cəmi qanun layihəsi sərcivəsində ölkədə bir sıra kommersiya obyektləri, biznes obyektləri üzrə qeydiyyat problemi illərdən bəri yığılıb qalmış qeydiyyat probleminin həlli nəzərdədadır. Burda söhbət yalnız yaşayış binalarından gəlir, mətlə və yaxud biznes obyektlərindən gəlir? Yox, burada hələ ki söhbət, yəni fərdi yaşayış evlərindən getmir, təəssüflər olsun ki. Burda söhbət gedir hələ ki kommersiya obyektlərinin qeyr-yaşa obyektlərini. bəli qeyr-yaşa istianat obyektlərdən e, deməli müvafiq icra hakimiyyəti orqanının tərəfinə, yəni Fövqəladə Halların Nazirliyi tərəfindən e, tikintisinə icazə tələb olunan tikililər üzrə e, müəyyən rəylər veriləcək. Əgər həmin e, tikilərin etibarlıq səviyyəsi normaldsa, qəzalı vəziyyətdə deyilsə, həmin tikilərin qeydə alınması üçün heç bir problem mövcud deyil. Sadə açıq bir sual qalır burada. Məsələn, Aynen. belə qeyri-yaşayış obyektlərindən bir hissəsi də e, paytaxtda müxtəlif istiqamətlərdə hələ ki, istismara qəbul olunmamış çoxmənzilli binaların birinci və ya ikinci mərtəbəsində yerləşən qeyri-yaşayış obyektləridir ki, həmin qeyri-yaşayış obyektlərinin taleyi ilə bağlı məsələnin hələ tam aydınlaşmadığını deyə bilərəm. Çünki bu suala hələ ki ə cavab konkret cavab yoxdur. Bu dünən təcrübəsi nə deyir? Öçə, Türkiyəni təhlil etsək, biz bilirik ki, orada belə hallar çoxdur. Ə, hətta qardaş ə, Türkiyənin özündə belə ə, ilkin mərhələdə qeyriadi dövlət tərəfindən qeydiyyatına aparılması ə, mərhələsi var. Düzdür, Azərbaycan qanunvericiliyində də bu artıq 2018-ci ildə ölkəməcəlləy edilmiş dəyişikliklə öz həllini tapıb, amma çox təəssürlər olsun ki, bunun tətbiqi istiqamətində hələ ki ə e, beləlikdə əhəmiyyətli işlər aparılmayıbdı. Dişinti şirkətlərinin çoxu, e, mütləq əksəriyyəti mən yerdim ki, buna əməl etmir. Orda göstərilir ki, ilkin qeydiyyat araşdırmalarının verilməsi, əslində ilkin qeydiyyat araşdırması ilə e, çıxarışın alınması üçün vacib bir mərhələdir. Bizim bildiyimiz o kupça dediyimizin bir vasitəsidir. Bəli. Bu gün bizdə Azərbaycanda məsələn çoxmənzilli binaların inşası istiqamətində 2019-cu illə qəbul olunan qaydalardan sonra 2019-cu ildən bu yana ə demək olar ki belə problemlər tam olmasa da müəyyən qədər aradan qalxıbdır. Amma nəzərə almaq lazımdır ki, Bakı şəhərindəki inşiolarla tikilərin çox xüsusilə çox mənzilli binaların mütləq əksəriyyəti həmin dövrdən əvvəl inşa olunmuşdur. Tikilərlə də düzdür. 2019-cu ildə 19 iюlda cənab prezidentin bəzi çox mənzilli binaların istismarına icazənin sadələşdirilməsi ilə bağlı fərmanı oldu və həmin fərman çərçivəsində o binaların əksəriyyəti istismara qəbul olundu, amma qəbul olunmayanlar da var və o binaların arasında yaşayış olanlar, ə, xeyli sayda insanın məskunlaşdığı binalar Bəli. da var ki, onların da bu gün sənədlə bağlı problemləri var. Bir növ var. əhali yaşayır, amma faktiki olaraq yaşadığı mənzilin sənədləri yoxdur. Bəli, ə, belə hal, belə faktlar kifayət qədərdir. Eyni zamanda bu sıraya äh belediyyətdə Vaxtı ətraf ərazilərdə Abşeron ərazisində eyni zamanda respublikanın regionlarında son illərdə inşa olunmuş sənədsiz fərdi yaşayış evlərinə aid etmək olar ki, bu fərdi yaşayış evlərinin sayı ilə bağlı müxtəlif rəqəmlər var. Məsələn, dövlət qurumları, rəsmi şəxslər bunun 500 min olduğunu Bə qeyd edirlər. Müxtəlif istiqamətlərdə başqa rəqəmlər var və o ə tikilərin də sənədləşdirilməsi və o istiqamətdəki hüquqi, həm, həm iqtisadi problemlərin aradan qaldırılması hesab edirəm ki, bazar üçün olduqca, yəni daşınmaz əmlak sahəsi üçün olduqca vacib e, elementlərdən biridir. Həll kimi nələri görürsünüz? Sizcə ümumiyyətlə bu problemlərin həlli üçün hansı addımlar atılmalıdır? Həm sahibkarlar tərəfindən həm dövlət qurumları tərəfindən. E, hesab edirəm ki, problemin tam şəkildə, həttali şəkildə həll olunması üçün Milli Məclisdə bu gün müzakirə olunan qanun layihəsi, yaxın gələcəkdə bunun fərdi yaşayış evləri ilə bağlı olan hissəsində də e, ciddi addımlar atılmalıdır. Bəli, oxşar qanun ora ora də aid edilməlidir. E, çünki, məsələn, daşınmaz əmlakın dövlət rejistri haqqında qanunun 8-ci maddəsində, yəni ilkin qeydiyyatla bağlı müəyyən dövrlərdə edilən dəyişikliklər e, bu sahədə nisbi dəyişikliklərə gətirib çıxara bilər. Bundan başqa təbii ki, tikinti sektorunda nəzarət gücləndirilməlidir, ilkin sənədləşmə məsələlərində. Məsələn, hər hansı bir obyektin qanunsuz şəkildə və yaxud e, yarımçıq sənədləşmə əsasında tikintisinin qarşısı alınmalıdır. Məsələn, indi həmin qanun layihəsində eyni zamanda gələcəkdə bu gör qanunsuz tikililərin qarşısının alınması ilə bağlı da müəyyən məqamlar Bəs, qiymət var. Qiymət məsələsi də burada yer edə bilər. Var. Çünki biz bilirik ki, istənilən dövlət tərəfindən nəzarətin artırılması sahibkar üçün qiymətlərin artırılması e, kimi gəlir. Və biz bunu zaman-zaman müşahidə etmişik. Məsələn, 2019-cu ildə qeyd etdiyim kimi, e, tikinti sektoru ilə bağlı yeni qaydaların tətbiqi daşınmaz əmlak bazarında, xüsusilə mənzil bazarında kəskin qiymət artımına gətirib çıxardı. Çünki qaydalar sərtləşdi. Artıq torpaq sahələrinin ümumi tikintidəki e, xərç maddələrində, ümumi portfeldəki pay xeyl dərəcədə artmış oldu. Onda onda da, belə çıxır Ammirə, mayın birindən olan dəyişiklik dolayı yolla kommersiya obyektlərinin də qiymətinə təsir edəcək. Hesab etmirəm ki, hesab etmirəm ki, bu belə deyək də bu e, dəyişiklikdən sonra kommersiya obyektlərinin qiyməti fantastik dərəcədə dəyişəcək ə çünki onsuz da konversiya obyektlərinin qiyməti Azərbaycan da kifayət qədər yüksəkdir. və belə olan halda həmin qiymətlərin yenidən müsbətə doğru, yəni əhəmiyyətli dərəcədə dinamik formada dəyişməsi bir qədər inandırıcı görünmür. Nisbi artımlar olacaq təbii ki, bir obyektin sənədsiz və sənədli, yəni qeydiyyat sənədi olmadan və yaxud qeydiyyat sənədi ilə müqayisəsini aparsaq, de, qiyməti dəhşət. Hətta bu mənzillərdə də müşahidə olunur mənzillərin e, sənədləşməsində də müşahidə olunur. Bəs əsaslıdırmı bu qiymətlər? Ümumiyyətlə dünya təcrübəsi və yaxud müstəqil dövlətə birliyinin dedikləri. Desək bir ölkələ... ki, desək ki, əsaslısızdır, doğru olmaz, çünki e, tələbat var. Tələbat var və artım varsa, deməli əsaslıdır. Bəli. Amma hesab edirəm ki, bu e, qiymət artımında süni, spekulyativ təsirlər də az deyil. E, məsələn, vaxt qeyd etdiyim kimi dövlət bir qərar qəbul edir və tikinti şirkətləri bu qərarda xərç artımını adətən 2-yə vururlar beləlikdə kompensasiya etmək üçün. Yəni bu əslində belə olmamalıdır. Hesab edirəm ki, bu sahənin nəzarət olduqca gücləndirilməli idi, çünki bu gün yenidən formalaşan problemlərdən biri tikinti şirkətlərinin bu artım çərçivəsində həm də beləlikdə vətəndaşlara mənzil sahəsi əvəzinə tutaq ki, obyekt sahəsi əvəzinə divarları, Bəli. ümumi istifadə olan əraziləri satması ilə bağlıdır. Bunun da qarşısalınmalıdır. Mülkiyyət hüquqlarında vəziyyət necədir? Hüquq. Torpağın üzərində mülkiyyət hüququ. Hə, torpaq sahələri üzərində. Bu, bu da bununla bağlıdır artıq müzakirələr gedir, müəyyən təkliflər var. Bu təkliflərdən biri də vətəndaşların istifadəsində olan bələdiyyət torpaqları ilə bağlıdır ki, həmi bilirsiniz ki, qanunvericilikdə bələdiyyə torpaqlarının satılması qaydası yalnız hərrac vasitəsilə Bəli. mümkündür və belə olan halda indi sual çıxır ortalığa ki, yenidən vətəndaş həmin torpaq sahəsini hərracla məalmalı olacaq. Axı ah, bələdiyyə bunun əvəzində müəyyən mənada müəyyən qədər az və yaxud çox fərqi yoxdur, pul ödəyir və sair. və həmin qanunla bu məsələ öz həllini tapacaqdır. Artıq vətəndaş ikinci dəfə o, o bələdiyyədə mövcud torpaq sahəsini hərc qaydasında almalı. Həricdən iştirak etmədə al almalı olmayacaq, bəli. İştirak etməyəcək, hə? Bəli, iştirak etməyəcək, bəli, etməyəcə, bəli, o torpaq sahəsi onun mülkiyyətinə veriləcək. İndi orda tam detallar e bələdiyyədə nədən ibarət olacaq hesab edirəm ki, bunu müzakirələr tam yekin, yekunlaşdıqdan sonra təhlil etmək mümkün olacaq. Siz bu sahədə var. bir ekspert olaraq ümumü bu qanun vericəkdə olan dəyişikliklərdən sonra ölkədə daşınmaz əmlak bazarında hansı yeniliklərin olacağını gözləyirsiniz? Hesab edirəm ki, hesab edirəm ki, fundamental dəyişikliklər gözlənilir və bu zəruri zəruridir. Bu fundamental dəyişikliklərdən biri bayaq qeyd etdiyim kimi həmin fərdi yaşayış evlərinin sənəadsiz fərdi yaşayış evlərinin sənədləşdirilməsi ilə bağlı qanvercilik aktının qəbulu məsələsidir. Bu aradan qalxarsa, yəni bu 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 problem də həll olunarsa, hesab edirəm ki, Azərbaycanda mülkiyyət hüquqlarının dövlət tərəfindən təminatı baxımından çox ciddi addımlar atılmış olur. Çünki artıq bildiyimiz kimi bir neçə ildir ki, aparılan islahatlar nəticəsində bu gün Azərbaycanda mülkiyyət hüquqlarının qeydiyyatı istiqamətində çox ciddi irəliləyişlər əldə olunubdur. Elektron xidmətlər vətəndaşlara təklif olunur. Vətəndaş belədir, evdən çıx çıxmadan, hətta telefon vasitəsilə öz əmlakları barədə istənilən məlumatı əldə edir. Eyni zamanda məsələn, alqı-satqı və əmlakın təqdim etməsi zamanı yalnız notariat ofislərində, yəni ki, yüküllü arayışların alınması, alqı-satqı əməliyyatının aparılması, yeni çıxarışın sifariş verilməsi ə işləri də artıq görülübdür. Əslində daha da asanlaşdırılmış bir proses. Bəli, yeganə problemimiz hesab edirəm ilkin qeydiyyatla bağlı olan hissədə qalır ki, əslində bu qərarın qəbulu da bu istiqamətdə hesab edirəm ki, atılmış ilkin tövhələrdən addımlardan biridir. Əslində tikinti sektoru sözümüzün əvvəllərdə də dediyimiz kimi yalnız tikinti bazarı üçün deyil, digər sektorlar üçün də vacibdir. İnvestorların cəlb edilməsi üçün xüsusi əhəmiyyət kəsb edir. Və düşünək ki, bizə hal-hazırda televizya qarşısında baxan bir sahibkar bu verlişə diqqətlə baxır və özü üçün tövsiyələr istəyir. Biz ona nə tövsiyə verərik ki, o parşəmözə əmlak bazarında daha düzgün, daha sistemli addımlar atılmalıdır. Hesab edirəm ki, investisiya cəlb ediciliyinin artırılması istiqamətində ayrıca təkliflər işləp hazırlanmalıdır. Xüsusilə mənzil e, bələdiyyələrlə tikintisi istiqamətində bu gün e, bilirsiniz ki, paytaxtda bu işlərə çox ciddi ehtiyac var. Xeyli sayda, yəni 10 hektarlarla ə, ə, ərazilər var ki, şəhərin mərkəzi hissəsində 1 və 2 mərtəbəli fərdi yaşayış evlərindən ibarət olan böyük yaşayış massivləri ki, effektiv istifadədir. Bəli, həmin yaşayış massivləri bu gün faktiki olaraq şəhərin ümumi inkişafına, eyni zamanda infrastruktur baxımından inkişafına mane olur. Eyni zamanda görünüşünə də təsir göstərir. Hesab edirəm ki, dövlət bu sahələrin qısa müddətdə bələdiyyədə yenilənməsi ə yenidən işlənməsi istiqamətində investorları cəlb etmək üçün ən azı müəyyən düzəlişlərə. Bəs etməlidir. sahibkar nə etməlidir amma? Sahibkar isə sözsüz ki, hesab edirəm ki, əgər e, kifayət qədər əlində maliyyə resursları varsa, o maliyyə resurslarını qoruyub saxlamaq əvəzinə onu iqtisadiyyatın real sahələrindən biri kimi tikinti sektoruna yatırmaq haqqında düşünməlidir və bu istiqamətdə fəaliyyət göstərən, yəni ki, mütəxəssislərdən nə şəxslərdən, eyni zamanda dövlət qurumlarından müəyyən məsləhət almaqla. Çox sağ olun Rəmim müəllim, işləriniz uğurlar arzulayıram. Bu gün startap bazarı olduqca aktualdır. Bu sahəyə maraq getdikcə artır. Bəs investorlar daha çox hansı sahədə olan startaplara investisiya yatırırlar? Müdafiə sənayəsi məhsulları, çip istehsalı və süni intellekt. Hazırda bu sektorlarda yaradılan startaplara investorlar daha çox sərmayə yatırır. Hətta qlobal maliyyə bazarı və bank sektorunda yaranan çətinliklər belə investorları bu startaplara investisiya etməkdən çəkindirmir. Bu sahələr təbiəti olaraq dünya dünyada olan müharibə şəraitini və s. nəzərə alsaq, təbii ki, silah sursatla bağlı olan sahələrdir. Çip sahəsində olan ə, startup'lardılar və ən əsası süni intellekt sahəsindədirlər. Əgər baxsaq müqayisə üçün süni intellekti və digər sahələri görəcəksiniz ki, süni intellektdə o qədər də aşağı yenilik yoxdur amma digər sahələrdə fundraising-lərin dərəcələri və həcmləri xeyli aşağı düşüblər. Mütəxəssislər yerli startapçılara qlobal ideyalara əsaslanmağı məsləhət görürlər. Belə olarsa xarici fond və investorların marağını daha çox cəlb edərlər. Bizim startapımız sun intelekts sahəsindədir və bir azərbaycanlı olaraq sizinlə bu xoş xəbəri paylaşmaq istəyərdim ki, Dealroom dünyada startapları izleyen platformalardan biridir ki, Biz dünyada olan ən ə, yaxşı analitik startapı kimi qeyd ediblər. Biz də bir suyun intellekt sahəsində çalışan bir şirkət olaraq ə, onlarla investorla çalışırıq. Azərbaycan da startap ekosistemi inkişaf etməkdədir. Artıq 1 ildir fəaliyyət göstərən mələk sərmayəçilər klubuna toplanan investorlar diqqət çəkən startaplara investisiya yatırımları edirlər. Bu startaplar mobil tətbiq, veb sayt, elektron ticarət platforması və ya ixtira ola bilər biz bu dəgah klub vasitəsilə startaplara sərmayə yatırırıq. Necə Nə, baş verir bu proses? Startap saytımız vasitəsilə bizə müraciət edir ki, biz öz startapımızı təqdim etmək istəyirik. E, xüsusi sistem hansı ki, bir azdan e, tətbiq olunacaq bizim saytımızda. O sistem vasitəsilə sərmayəçilər, investorlar həmin startap olan maraq olub-olmadığını bir kliklə göstərirlər və bundan sonra isə əgər e, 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 yeterəncə maraq varsa, həmin startap zoom üzərindən və ya Bakıdadsa də görüşə dəvət olunur və həmin o startap öz təqdimatını eləyir. Buna ingiliscə pitch deyirlər. Təqdimatını eləyir və bundan sonra həmin o startap yəni investorlar həmin startaplar haqqında fikirlərini bildirir və onu investisiya edirlər. Bu sahədə venture fondu, həmçinin akselerasiya mərkəzləri fəaliyyət göstərir. Yaxın vaxtlarda dövlət dəstəyi ilə daha bir fond yaradılacaq. Çox tezliklə istəyirik yüzlərlə ə mələk investor olsun Azərbaycan da. Və və bu mələk investorlar Azərbaycan və Azərbaycanların xarici də olan startapları və hətta xarici startaplara belə sərmayə yatırsınlar və bu, bu barədə ə, təcrübə ə, malik olsunlar istəyirik. Mütəxəssislər deyir ki, bir startapın uğurlu nəticə vermə müddəti 7-10 ildir. Bu baxımdan sərmayəçilər bu amili nəzərə almalıdırlar. Texnologiyalar inkişaf etdikcə bu sahədə informasiya kommunikasiya texnologiyaları sahəsində qurulan bizneslərdə rəqabət artırır. Biz İlkin Manafovla işləmək vaxtıdır rubrikasında Azərbaycanda IT sahəsində keçirilən tədbirlərin bir ilində olduq və ümumi bazarı təhlil etdik. MÜZİK Əli müəllim salam. Salam, xoş gəlmisiniz. Biz bilirik ki, bütün dünyada olduğu kimi, Azərbaycan da IT həllərə tələb günü-gündən artır. Və bu günlərim siz, sizin şirkət bir tədbir keçirir və bu tədbir öz özlüyündə IT mütəxəssislərini bir araya gətirir. Bəli. Bu tədbirin mahiyyəti nədir ibarətdir? Burda məqsəd yerli bazarda olan şirkətləri, mütəxəssisləri bir araya toplamaqla savayı, həm də bunlara bu sahədə peşəkar belə deyək də həlləri təqdim etməkdir ki gələcəkdə onların işini asanlaşdırır. Söhbət IT həllərdən gedir. IT həllərdən. Bu dəqiq elə bir biznes yoxdur ki, əslində IT ilə kəsişməsin Həni. və əslində bu məhsullar öz özüyündə yəqin ki, ölkədə biznesin inkişafına da töhfə verir. Tamamilə doğrudur. Əsasən hansı sahədə IT daha da vacibdir? Mütləqdir. Siz qeyd etdiyiniz kimi bir çox şirkətlər, dövlət qurumları, banklar, özəl şirkətlər hal-hazırda ITsiz bələdiyyəti qurum demək təsəvvür etmək biraz fəaliyyət çəkin. varsa IT var. Fəaliyyət varsa IT var. Onun üçün də bizim təqdim etdiyimiz bu həllər hər bir qurum üçün ə, kiçik, orta və hətta böyük şirkətlər üçün çox önəmli həllərdir ki, onların inkişafında, biznes proseslərinin avtomatlaşdırılmasında, kibertəhlükəsizliyin qorunmasında çox önəmli bir ə, belə deyim, mahiyyət daşıyır. Bəs Pareto qanunu ilə baxsaq, ən çox hansı sektorlarda ölkəmizdə IT-yə maraq daha çoxdur? Biz dərdik ki, bütün dövlət qurumları, banklar, strateji obyektlər hal-hazırda IT-ya çox diqqət ayırırlar və onların bugünkü gün məlumat oğurluğunun qarşısını alınması üçün bir çox həllər. Əslində bir dövər var idi. Orda informasiya önəmli idi. Bu gün informasiyanın emalı, informasiyanın özündən də önə keçmiş olur. İnformasiyanın emalı üçün dünyada hansı həllər var? Necə etmək olar ki, hətta kiçik şirkətlər də bu prosestdən IT ilə öz işlərini optimallaşdırsınlar? Biz hal-hazırda bu halda məlumatların qorunub saxlanılması üçün kənar şirkət daxilində, kənar şəxslərə ötürilməməsi üçün bir çox həllər təqdim edirik. Uraz daxil də GDPR həlləri. Son istifadəçilərin təhlükəsizliyinin qorunması bu gün çox əhəmiyyətlidir. Çünki hər bir şirkətə, hər bir quruma daxil olmaq üçün orada olan əməkdaşlardan istifadə olunur. Yəni məlumat oğlunu kimsə məlumat oğurluğu etmək istəyirsə, mütləq ki zəif nöqtədən içəri daxil olmaq istəyir. Hal-hazırda son istifadəçilərin təhlükəsinin qorunması çox əhəmiyyətlidir. Bəs bu IT prosesləri hansı biznesləri daha da optimallaşdırır? Yəni hansı bizneslərdə IT-yə qoyulan investisiya daha tez müddətə çıxır? Adətən belə deyək də, bu 50-dən çox istifadəçisi olan, belə deyək də, qurumlarda biz kiçik bizneslər dediklərimiz say 3-dən qalxır 80-ə kimi, Bəli. yəni 80-100 rəqəmdir və bu sahədə də Onlar da mütləq ki təhlükəsizlik firewall kimi avadanlıqlardan istifadə edərək, antivirus proqram təminatlarından istifadə edərək öz şəbəkələrini, öz şirkət məlumatlarını qorumağa lazımdır. Belə çıxır ki, 50-dən çox fəaliyyətçi sayı olduğu zaman artıq təhlükəsizliyə əhəmiyyət daha da artır. Bəli. Və bir növ mütləqdir ki, artıq bu sistemlərdə bir təhlükəsizlik üçün bir həllər olsun. Hətta mən deyərdim ki, hər bir ə, belə bir user, belə əməkdaş oğlan belə Yəni kompüterdən istifadə edən, texnika avadanlıqdan istifadə edən hər bir istifadəçi öz avadanlığının tərkibini mütləq düşünməlidir. Ümumi baxsaq, Azərbaycanda bu bazarın inkişafı hansı səviyyədədir? Azərbaycanlı bizneslər bu sahəyə yönəlirlərmi? Çox sürətlə ə, davam edir. Bugünkü gün hal-hazırda bir çox belə deyək də ə, məlumat mərkəzləri tikilməkdədir. Bir çox şirkətlər hətta texnologiya parklarından istifadə edərək ə, müəyyən ə, benefitlər əldə edirlər, müəyyən ə, imkanlar əldə edirlər ki, onların inkişafına bizim ölkəmizin göstərdiyi bir ə, diqqətdir, diqqətdir. Bəs televizya qarşısında bizə baxan sahibkar İnformasiya təhlükəsizliyi istiqamətində hansı addımlar atmalıdır ki, onun biznesi daha təhlükəsiz, daha sistemli fəaliyyət göstərə bilsin? Ona hansı top məsləhətlər verə bilərsiniz? Burada bir çox həllər yəni cəmlənir. IT infrastrukturunun qurulmasından, daxili şəbəkə sistemlərinin qurulmasından tutmuş Wi-Fi şəbəkələrinin düzgün qurulması çox əhəmilidir. Məlumat mərkəzi yaradılmalıdır. Onların hətta belə deyək, rezerv sistemləri qurulmalıdır ki, hər hansı bir avadanlıqda bir problem yarandığı zaman mütləq ki, rezervdən informasiya itməsin, informasiya itməsin və şirkətə ə, böyük bir ziyan dəyməsin. Bunu müxtəlif avtomatlaşdırma sistemlərindən istifadə edərək bu cür halları tətbiq etmək mümkündür. Çox sağ olun Rəhim müəllim, işlərinizə uğurlar arzulayırıq. Təşəkkür edirəm İlkinə mə'əm, çox sağ olun. Sağ olun. İnformasiya texnologiyaları sahələri hər bir biznes üçün xüsusi əhəmiyyət kəsb edir. Bəs hal-hazırda Azərbaycanda informasiya texnologiyalarında hansı yeni biznes imkanları var? Texnologiya sahəsində 2 vacib istiqamət var ki, bu istiqamətlərin hər ikisi əslində müasir bizneslərin qurulması üçün ideal hesab edilə bilər. Onlardan birincisi kiber təhlükəsizlik, ikinci isə ümumi informasiyaların emalı istiqamətində qurulan bizneslərdir. Əgər biz kiber təhlükəsizlik istiqamətindən danışırıqsa, qeyd etmək vacibdir ki, IT, informasiya texnologiyaları və yaxud Wi-Fi bağlantıları çoxaldıqca Təhlükəsizlik bizim üçün bir o qədər vacibləşir. Əvvəllər bir evdə bir kompüter və ya bir şirkətdə bir neçə kompüter İnternetə bağlanırdısa, bu gün bir şirkətdə yüzlərlə cihazlar internetə bağlanır ki, bu da öz özlüyündə təhlükəsizlik amilinin əhəmiyyətini daha da artırır. Artıq rəqabət mühiti, artıq təhlükəsizlik yalnız cinayət amilləri ilə deyil, həmçinin kibertəhlükəsizlik istiqamətində də xüsusi əhəmiyyət kəsiblər və qurulan şirkətlər çox tezliklə böyük investisiyaya cəlb edilə bilərlər, həmçinin bu sahədə rentabillik yuxarı olacaqdır. Təhlükəsizlik hər birimiz üçün vacibdir və ölkəsizliyi təmin edən şirkətlər öz özlüyündə rəqabət mühitində daha da güclənəcəklər. İnformasiyanın çoxalması öz özüyündə bu sahədə qurulması vacib olan ikinci sahəni formalaşdırır. Bu informasianın emal edilməsidir. Əgər bir dövrdə informasiya son dərəcə vacib idisə, müasir dövrdə informasiya qədər hətta bəzən informasiyadan da çox bu informasianın Emal edilməsi vacibdir. İnformasiyanın emal edilməsi, informasiyanın sistemləşdirilməsi istiqamətində qurulan bizneslər son illərdə inkişaf edir və gələcəkdə böyük inkişaf perspektivləri var. Bir sözlə, çox düşünməyin, əsl işləmək vaxtıdır, növbəti həftə görüşədik.